Milli qəhrəman Çarımov Çarım Məhəmmədoğlu 2 iyul 1971-ci ildə Şəri rayonunun Qara Həsənli kəndində dünyaya göz açmışdır. Orta məktəbi bitirdikdən sonra Tümənə getmiş və Ali Hərbi Mühəndis Komandirləri Məktəbinə qəbul olunmuşdur. Siyasi və hərbi hazırlıq əlatısı idi. Ürək hər zaman vətən eşqi ilə döyünürdü. Qarabağda hadisələr şiddətlənəndə onunla təhsil alan 15 nəfər Azərbaycanlı kursantı ətrafına toplayıb deyir. Uşaqlar, bugün vətənimizin nağır günüdür. Ölkənin hərbi mütəxəssislərə böyük ehtiyacı var. Əgər biz günahsız insanların Qarabağda axıdılan qanına bicana qalsaq, onda torpaq bizi bağışlamaz. Beləliklə, Tümən Ali Hərbi Mühəndis Komandirləri Məktəbinin son kursunda təhsil alan tələbələr Azərbaycana qayıdıb təhsillərini Bakı Ailə Birləşmiş Komandirləri Məktəbində davam etdirirlər. Onlar Biləcərdə təlim keçdikdən sonra aprelin 15-də Coranbay rayonuna yola düşürlər. 1992-ci il mayın 1-də Tap Qaraqoyunlu kəndi ətrafında minalanmış sahələrin zərərsizləşdirilməsi əməliyyatı başlamışdı. Əməliyyat zamanı bir nəfər əskərimiz yaralanmışdı. Döyüşçüyə birinci qrup qan lazım olanda ilk dəfə Kərim özü qan verir. Mayın 5-də Kərim bir neçə döyüş yoldaşı ilə birlikdə quldurlar yuvası Talış təpəsinə qalxır. Onların döyüş hünəri sahəsində 40 nəfərə yaxın erməni qulduru məhv edilir. Bölmə döyüşə yüksəkliyi ələ keçirir. Səhər saat 5 radələrində Talış kəndindən baş qaldıran düşmən güclü hərbi texnikanın köməyi ilə onları mühasirəyə salır. Şiddətli döyüş başlanır. Kərim öz avtomatını yoldaşına verib qumbarı atanla hücuma keçir. Düşmənin bir döyüş maşını vurulur. İkinci maşına atəş açılanda artıq Kərim yaralanmışdı. O əsir düşməmək üçün odlu siqnal fişəngini sinəsinə sıxır. Erməni quldurları Kərimin və onun bir neçə döyüş yoldaşının cəsədlərini götürüb aradan çıxırlar. İyunun 12-sində kəndlərin erməni silahlı quldur dəstələrindən təmizlənməsi əməliyyatı başlanır. Qısa müddət ərzində 14 kənd geri alınır. Ayın 16-sında səhər saat 12-də Talış kəndinin azad olunması barədə əmir veriləndə Kərimin atası və əmsi də döyüşlərə qoşulur. Milli ordumuzun tutduğu iki erməninin köməyi nəticəsində Kərimin fermanın yanında bastırılmış cəsədi tapılır. Onun cəsədi Gəncə aeroportuna gətirilib Naxçıvana yola salınır. 1992-ci il mayın 5-də Göranboy döyüşlərində qəhrəmancasına şəhid olmuş Kərim Kərimov iyunun 17-də doğma kəndi Qara Həsənlidə torpağa tapşırılır. Azərbaycan Respublikası Prezidentinin 11 sentyabr 1992-ci il tarixli 193 sayılı fərmanı ilə Kərimov Kərim Məhəmmədoğlu ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülmüşdür.